Lost Cinema. Əziz dinləyicilər, Dost Sinema rubrikasının qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi Audiovizual və İnteraktiv Media Şöbəsinin film, video və video oyunlar sektorunun müdiri Rüfət Əliyevdir. Rüfət müəllim, xoş gəldiniz. Xoş gördük. Xoş gördük. Rüfət müəllim, sizin çox belə maraqlı peşəniz var. Düşünürəm, maraqlı da söhbətimiz olacaq. Rüfət müəllim, ötən il Azərbaycan kinosu üçün nə ilə yatdı qaldı? Öncə ondan başlayaq. Əsas bizim şöbənin funksiyalarından biri odur ki, filmlərə maliyyə dəstəkləri göstərək və bu maliyyə dəstəklərinin göstərilməsi bu illəri kifayət qədər 40-a yaxın müxtəlif tam metrajlı, qısa metrajlı, bədii, sənədli və animasiya filmlərinə maliyyə dəstəyi biz göstərmişik və biz bu dəstəyi göstərəndə bu illəri nəhayət bir ciddi bir dəyişiklik elədi bu mexanizmda. Bu mexanizmda biz daha əvvəllər ssenari müsabiqələri olurdu və yaxud da ki, dövlət sifarişləri olurdu və filmlər o qaydada, o şəkildə çəkilirdi. Biz bunu dəyişdirərək filmlərə dəstək mexanizmini elədi. Bu nə deməkdir? Biz bu illəri filmləri ya co-production, birgə istehsal və ya layihələrin, film layihələrinin, ssenarilər yox, film layihələrinin pitching üsulu ilə beynəlxalq təcrübədə istifadə olunan pitching üsulu ilə eləməyə başladıq. Bununla əlaqədar bizim ilin əvvəlində Böyük Qayıdış adlı qısa metrajlı filmlər müsabiqəmiz elan olundu. Bu müsabiqədə 11 film, 11 layihə çəkilir. Bunların bəziləri tamamlanıb, bəziləri post-production mərhələsindədir və bu filmlərdən bəzilərində hətta izləyicilər artıq izləyiblər. Onların arasında Fulya filmi idi ki, bu həm müsabiqə ilə qazanan bir layihə oldu və eyni zamanda belə deyək, zəfərdən, böyük zəfərimizdən sonra ilk birgə istehsal filmi idi Türkiyə ilə birlikdə. Bunun kimi 11 filmlərdən 6 dənəsi özəl sektordan, 5 film isə dövlət studiyaları tərəfindən həyata keçirildi. Və ilin axırında biz tam metrajlı bədii filmlər üçün müsabiqə elan elədik. Bu dəfə isə biz artıq heç bir dövlət studiyasını cəlb eləmədik bu müsabiqəyə və onlar heç birisi iştirak eləməyəcəklər. Sadəcə özəl istehsalat şirkətləri, production şirkətləri istehsal iştirak eləyə biləcəklər bu müsabiqədə ki, bizim haradasa bir il yarım ərzində əsas məqsədlərimizdən biri də odur ki, kino sahəsindəki özəl sektor daha çox inkişaf eləsin və dövlət daha azalmağa və yaxud da ki, sadəcə istehsalat proseslərində dəstək verici bir mövqəyə keçsin. Ki, hansı ki, bütün digər dövlətlərdə inkişaf eləmiş, inkişaf etməkdə olan bütün dövlətlərdə bu istiqamətdə davam edir. Yəni, özəl sektor kino sahəsinin lokomotivi olur və bütün bu mərhələlər, bütün istehsalat özəl sektorlar tərəfindən aparılır. Bundan əlavə, filmlərdən əlavə bizim şöbə olaraq bir çox qurumlarla ilin əvvəlindən və hətta keçən ildən bəhs elədiyimiz Azərbaycan Respublikası Kino Agentliyinin yaradılması ilə əlaqədar yazışmalarımız oldu. Digər qurumlarla hal-hazırda müəyyən ölçüdə bu məsələ öz yekununu tapıb. Digər tərəfdən qanunvericilik və bir neçə normativ hüquqi akt var ki, onların üzərində işlər gedir. Bu, təbii olaraq dövlətin digər qurumları ilə birgə baş verir. Ona görə bu proseslər istəsək də, istəməsək də müəyyən vaxt aparır, müəyyən mexanizmlərə tabidir. Mənim fikrimcə biraz gecikir, amma nəticə itibarilə ən azından bu işlər görülməyə başlayıb. Bundan əlavə, kinoteatrlarla əlaqədar təəssüflər olsun ki, pandemiya, yəni xüsusilə kino sektoruna, bir çox sektorlara təsir elədi, amma kino sektoruna həm kinoteatrlar tərəfindən, həm də az sonra qeyd edəcəyimiz başqa bir sahəmiz var. Onunla əlaqədar ciddi təsir elədi. Biz çox şadıq ki, yenidən kinoteatrlar fəaliyyətə başladılar və biz çox şadıq ki, insanlar yenidən kinoteatrlara getməyə başlayırlar.
burada həm özəl sektorun iştirakçıları, həm də dövlətin kinoteatrları, düz dövlətin kinoteatrları demək var olan çoxdur, amma fəaliyyət göstərən hal-hazırda təsvirlər olsun ki, bir Nizami Kino Mərkəzi var. Onlarla əlaqədar dəstəklənməsi üçün və yaxud da ki, filmlərin başlanması üçün və bu icazənin çıxarılması üçün kifayət qədər görüşlər, danışıqlar aparılmışdı və çox şadıq ki, icazələr verildi və kinolar göstərildi. Pandemiyanın bizim digər sahəmiz var. O da bu ilin əvvəlində, ortasında elan oldu. Filming Azərbaycan. Hansı ki, bu da dünya təcrübəsində bir çox ölkələrdə bu dövlət qurumu olaraq, dövlətin təşəbbüsü ilə yaradılan bir şirkət olaraq fəaliyyət göstərir. Bu o demək deyil ki, digər özəl şirkətlər bununla məşğul ola bilməz, amma müəyyən mərhələlər var ki, o proseslərdə Filming Azərbaycanı və ya Filming Türkiyə, Filming Gürcüstan adətən dövlətin dəstəklədiyi bir qurum olur. Ki, yəni, beynəlxalq aləmdə və daxilidə bəzi icazələr, bəzi qurumlara üzv olmaq, bununla əlaqədar həm o beynəlxalq qurumlar, həm də Azərbaycanda və hansı ölkədə bu fəaliyyət göstərirsə, orada dövlətin qurduğu bir şirkət istənilir ki, qarşıda münasibətdə olsun. Bu filmin Azərbaycanın fəaliyyətinə ciddi pandemiya təsir göstərdi. Çünki bir il ərzində yaranmağına baxmayaraq müəyyən pozitiv, gözəl addımlar atılıb. Məsələn üçün, Netflixin ən böyük büdcəli, bu vaxta qədər ən böyük büdcəli filmi dəqiqələrlə göstərəndə adətən az görsənir, amma 7 dəqiqəli epizodu Azərbaycanda 5 çəkiliş günündə çəkildi. Bundan əlavə Hindistandan, Türkiyədən, Özbəkistandan istehsalçılar, film istehsalçıları Azərbaycana çəkilişlər apardılar. Bundan əlavə Azərbaycanın film məkanı kimi tanıdılmasında Filmin Azərbaycanın bir çox başqa ölkələrə bunu etməyə çalışdı. Təəssüflər olsun ki, pandemiya ilə əlaqədar və bu icazələrin alınması təbii olaraq belə deyək də A-klas ölkələr var ki, pandemiyaya görə məsələn oradan gəlinməsi qadağan olunur və yaxud da ki, qırmızı bölgə adlandırılır. Ona görə biz bir neçə böyük layihəni təəssüflər olsun ki, Azərbaycana gətirə bilmədi, daha doğrusu film Azərbaycana gətirə bilmədi. Mən ümid edirəm ki, gələn il bu məsələ bizə daha bizə və ümumi olaraq ölkəyə və bütün digər sektorlara daha az təsir göstərər. Bundan əlavə bizim bir sıra festivallarda ciddi nailiyyətlərimiz oldu. Keçən ildə olmuşdu, amma bu illəri də qeyd eləmək istəyirəm ki, məsələn, sonuncu filmi Rotterdamın əsas müsabiqəsində iştirak eləyirdi. Bu sənədli film üçün, sənədli filmlər üçün Rotterdam müsabiqəsi ciddi bir müsabiqədir və bizim filmimizin, yəni sonuncu filminin orada iştirak eləməsi bizim üçün qürur verici idi. Bundan əlavə, düzdür, bu hal-hazırda hər hansı bir göstərici deyil və yaxud da ki, nəticə necə olacaq onun haqqında bizim bir həm məlumatımız yoxdur, həm də hər hansı bir təsirimiz ola bilməz yoxdur. Bizim digər bədii bir filmimiz Oscar'da iştirak eləyir, uzun siyahı da qeyd eləyirəm, yəni bir müddətdən sonra qısa siyahı elan olacaq. Ümid eləyirik ki, qısa siyahıya da düşər, amma ən azından artıq məsələ hər hansı bir filmin hər hansı bir böyük müvəffəqiyyət və ya mükafat almaq məsələsi deyil. Biz hal-hazırda ki, bu daha əvvəllər də bu proses baş verib, yəni daha əvvəllər olmayıb mənasında yox. Amma ən azından biz bütün bu beynəlxalq proseduraları daha sıx keçməyə başlayırıq. O deməkdir ki, yəni hər il artıq Azərbaycan filmləri müxtəlif müsabiqələrdə iştirak edib, daha əvvəllər olduğu kimi yenə də qeyd eləyirəm, amma bu prosesdə nə qədər çox iştirak eləsək, nə qədər aktiv iştirak eləsək, bir o qədər beynəlxalq arenada bu sahədə adımız daha tez-tez duyulacaq. Düzdür, bizim zəfərimizdən sonra onsuz da bütün dünyada həddindən artıq bərk səslənir artıq Azərbaycan adı ki, bununla doğrudan da çox qürur hissi yaşayırıq. Ən axırıncı dəfə bizim iştirak elədiyimiz bir daha Korkutata Türk Dünyası Film Festivalı var idi. Məsələn, orada bizim filmimiz birinciliyi mükafatını aldı. Ondan əlavə Korkutata Film Festivalının bağlanış günündə biz filmi ki
onu həm dinləyicilərimiz, həm mən əgər ki, bir çox tamaşaçılarımız müxtəlif yerlərdə, həm Heydər Əliyev adına sarayda, həm YouTube'da, həm digər platformalarda mənə elə gəlir ki, izləyiblər. Biz filmi, Qorxuda Film Festivalının qapanış filmi oldu. Biz filmini biz Azərbaycanda izlədiyimizdə çox uzun bir filmdir, 44 dəqiqəli filmdir. 44-45 dəqiqəli filmdir. O filmi izlərkən insanlar, tamaşaçılar adətən müəyyən dəqiqələr var ki, alqışlayırlar. Və çünki o hisslər bizi geri yadımıza salır, o qürur verici hisslər, o duyğusal hisslər. Bu alqışların türk dilli müxtəlif ölkələrin insanları izləyəndə və 1500 nəfərlik Atatürk Kültür Mərkəzində Azərbaycan dilində film gedir və alt yazısı var əlbəttə ki. O film artıq türkəllər, özbəkistanlılar, qazaqlar tərəfindən alqışlarla bölünəndə o bir daha onu göstərir ki, bu həm Azərbaycan, həm ümumi türk dünyasının zəfəridir. Çox, çox qürur verici bir hisslər idi orada yaşadıqlarımız. Və belə bir şey deyim ki, bundan əlavə biz, Şuşa səni azadsan, bundan əlavə görünməyən qəhrəmanlar filmi, sənədli film silsiləsi var ki, düzdür, mövzu hamı üçün çox vacib, çox əhəmiyyətli, çox ürəyimizdən gələn bir mövzudur. Bu mövzu nə qədər sadəcə Mədəniyyət Nazirliyi film, yəni Mədəniyyət Nazirliyinin dəstəklədiyi sənədli filmlər yox, digər filmlər, sənədli filmlər də var, bədii filmlər də var, qısa metrajlar da var. Bizim üçün qürur verici məsələ odur ki, biz bunu noyabr ayında, noyabrın əvvəlində biz bu görünməyən qəhrəmanlar sənədli filmlərini internet platformaya yerləşdirdik və sənədli film üçün və bizim üçün çox böyük rəqəmlə izləyici var. 1 milyondan artıqdır və bu demək olar ki, bir ayın ərzində olub. Bu bizi çox sevindirdi və biz çox sevdik. Yəni, yenə də deyirəm, mövzu onsuz da insanlarımıza maraqlı gələn mövzudur, amma biz çox şadıq ki, o mövzunu biz ən azından istənilən səviyyədə tamaşaçılara çatdıra bilmişik. Bu kimi fəaliyyətlər olub. Yəni, ya, daha da uzatmaq olar, daha da detallar var. Güzel. Rüfət müəllim, Azərbaycan Respublikası Kino Agentliyinin yaradılması ilə bağlı işlər nə yerdədir? Kino Agentliyi, Azərbaycan Respublikası Kino Agentliyi biz öz aramızda, belə deyək, ona arka deyirik ki, ümid edirəm, yaranandan sonra da böyük ehtimalla bu Azərbaycan Respublikası Kino Agentliyi və arka olaraq səsləndiriləcək. Bu məsələ ilə alaqadar, az əvvəldə qeyd elədiyim kimi, bir çox qurumlarla, Maliyyə Nazirliyi, İqtisadiyyat Nazirliyi, Ədliyyə Nazirliyi, Baş Nazirliyi və müvafiq olaraq Prezident Aparatı, bütün bu qurumlarla müxtəlif yazışmalar, müxtəlif sənədlərin hazırlanması, hesabatların verilməsi. Əvvəla mən bütün bu sadaladığım qurumlara həm şəxsim, həm təmsil edildiyim şöbəm də nazirlik adından çox təşəkkür edirəm. Ciddi mənada dəstək verdilər, ciddi mənada köməkliyi göstərdilər və biz bir il ərzində bunu həm müxtəlif kino birlikləri, icmaları ilə müzakirə elədik. Nələri, hansı sahələri əhatə eləməlidir, onu müzakirə elədik. Əslində bizim hazırlanmağımız da uzun müddət çəkdi. Baxmayaraq ki, analoji əvvəllər kino agentliyi yox, amma digər qurumlar olub, kinonun Mədəniyyət Nazirliyinin tabeliyində yox, çox da böyük qurumlar təmsil edib və bu yenidən yaradılarkən müasir tələbləri mütləq mənada gözə almaq lazımdır, nəzərə almaq lazımdır. Bütün bu müzakirələrdən sonra biz bir neçə ay əvvəl artıq rəsmi sənədlərimiz müvafiq qurumlara getdi, müvafiq qurumlardan rəylər alındı və Baş Nazirlik hal-hazırda bunu fərman layihəsidir Azərbaycan Respublikası Kino Agentliyinin yaranması ilə əlaqədar və hal-hazırda biz o fərman layihəsi son mərhələdədir. Biz ümid edirik ki, yəni vaxt olaraq biz də təəssüflər olsun ki, bir vaxt deyə bilmirik, amma qısa müddət ərzində biz o xoş xəbəri eşidəcəyimizi ümid edirik.
Şöbənin adı dəyişdi. Yəni, audiovizual və interaktiv media şöbəsi oldu. Hansı üstünlüklər qazandırır? Məsələn, interaktiv bölməsi nəyi əhatə edəcək? Ümumiyyətlə, Mədəniyyət Nazirliyində müxtəlif böyük struktur dəyişiklikləri oldu. Amma bu sadəcə kağız üzərində və yaxud da ki, müəyyən adların dəyişdirilməsi ilə məhdud qalmadı. Yəni, həm struktur dəyişdirildi və Nazirliyin əhatə elədiyi sahələrin tam olaraq əhatə olunması üçün müsbət həmlələr, hərəkətlər, işlər görülür. Mən çox şadam ki, artıq biz həm bir müzəffər dövlətin, həm də belə xoş, müsbət dəyişikliklərin içində necəsə iştirak edə bilirik. Və eyni zamanda bizim şöbəmizin də adı dəyişdirildi. Əvvəllər bizim şöbəmizin adı kinematografiya şöbəsi idi. Vaxt keçir, həyat həddindən artıq çox müasirləşir. Biz müharibəni belə son texnologiyaları istifadə edərək bütün vətənpərvərliyi, mərdliyi, cəsarət, şücaət, o insani faktorları nəzərə almaqla biz ciddi mənada texnologiyadan istifadə edərək də bu müharibəni qazanmışıq. Eyni zamanda bu bütün sahələrə də sirayət edir. Yəni, ona görə də, məsələn, ən sondan bu yaxınlarda biz şöbədə də bunu gözdən keçirdik. Media haqqında yeni qanun layihəsi və televiziya və radio şurasının adının da dəyişdirilməsi. Onlar da audiovizual şura olaraq adlarını dəyişdirdilər ki, bu çox başa düşülən və anlaşılandır. Çünki artıq sadəcə kinematografiya kifayət eləmir bu sahə ilə əlaqədar. Çünki onlayn platformalar var, deyildiyi kimi. Yəni, müxtəlif sahələr var ki, bu söz ilə və səlahiyyət ilə bu əhatə olunmalıdır. Mən, məsələn, üçün bizim şöbəmiz, mənim hal-hazırda işlədiyim sektorun adının dəyişilməsi film, video və video oyunlar sektoru. Çox əyləncəli adı var, əminəm və biz ən azından video oyunlarla əlaqədar biz müəyyən görüşləri, ilkin görüşləri keçirməyə başladıq ki, və görüşləri keçirdikcə anlaşılır ki, bu sahə o qədər diqqətdən kənar qalıb ki, hər hansı bir tənzimləmələr yoxdur, hər hansı bir dəstək yoxdur. Biz bir görüşdə belə bir detal ortaya çıxdı ki, 18 yaşına qədər video oyunların yazılması ilə qədər Azərbaycan gənclərinin qurduğu saysız, yəni məhdud sayda da, amma yəni mənim gözlədiyimdən və ya insanların eşitməyi gözlədiyindən daha çox komandalar var, qruplar var və bu gənclər bir yarışda səhv yadımda qalmayıbsa ola bilər ki, dinləyiciləri yanıltmayım, 30 komandadan 14-ü Azərbaycan komandası olub 18 yaşına qədər. Və bu yarış, bu sahə ilə məşğul olanlar bundan çox daha detallı olaraq bilirlər. Mən sadəcə qısa bir detall verəcəm. 2 günlük bir yarış olur, onlara tapşırıq verilir, masterclasslar keçirilir və 2 günün nəticəsində, 48 saatin nəticəsində bu komanda bir oyun yazmalıdır. Və o oyunu yazan 14 Azərbaycanlı komanda var idi ki, müvəffəqiyyətli olublar. Digər statistikaya baxırıq ki, 18 yaşından yuxarı komandalar o müvəffəqiyyəti istənilən dərəcədə göstərə bilmirlər. Çünki nəzarət, dəstək, dövlətin qayğısı müəyyən mənada hiss olunmadığına görə və bu sahədə çox diqqətdən kənar qaldığına görə tam istədiyimiz kimi inkişaf eləyə bilmirəm. Mən ümid edirəm ki, önümüzdəki illərdə bununla əlaqədar kifayət qədər dəstək verə biləcəyik. Nəyə görə video oyunlar vacibdir? Video oyunlar eyni zamanda Azərbaycanda uzun illərdir fəaliyyət göstərən və uzun illərdir də geniş inkişafa ehtiyac duyan animasiya ilə əlaqədardır. Çünki animasiya inkişaf edirsə, video oyunlar inkişaf edir. Video oyunlar inkişaf edirsə, deməli, animasiya inkişaf edir. Belə qarşılıqlı münasibətləri də var onların. Bir ağları, birinci suala cavab verərkən mən onu da qeyd edə bilərəm ki, bu illəri ilk dəfə tam metrajlı animasiya filminin çəkilişi başlandı.
Yani bu da birinci dəfədir olur ki bu kimi sahə interaktiv media ilə əlaqədardır bunu deyim ki bütün bu inkişafı, gelişmeleri nəzərə alanda adını çəkdiyim, sadaladığım bütün bu sahələr istər-istəməz online platformada və interaktiv bir şəkildə həyata keçir. Və təbii olaraq ki, bu sahəyə filmlər, kino yaradıcılığı və digər sadaladığım əsərlər tərəfindən ciddi maraq görsənir, yayılması, distribüsiyası, izlənməsi və biz məcburi qaydada, yəni biz bunu istəməliyik ki, bütün bu sahəni də əhatə eləyə bilək. Eyni şəkildə də yenə də qeyd edirəm ki, eyni məntiqlə və çox sevindirici oldu ki, eyni məntiqlə audiovizual şura da bu məntiqlə yanaşmasın. Bunlar televiziya, radio yayınına əlaqədar, biz kino sahəsi ilə əlaqədar. Mən əminəm ki, indi ilərki illərdə daha sıx, daha gözəl əməkdaşlığımız olacaq. Rüfət müəllim, Mədəniyyət Nazirliyinin özəl istehsalçılarla münasibətləri necə qurulub? Yəni, bu il hansı irəliləyişlər əldə olundu? Özəl istehsalçılar. Bayaq qeyd elədim, biz ümumiyyətlə çalışırıq ki, özəl istehsalçılarında, özəl sektorun bu sahədə kifayət qədər dəstəkləyək və əlimizdən və normativ hüquq aktlarla, qanun vericiliyinlə bunlarda edəcəyimiz dəyişikliklərlə onların çalışma prinsipləri, sferası daha rahat, daha geniş əhatə olunsun. Biz son elan elədiyimiz, az əvvəl dediyim kimi müsabiqədə də ancaq özəl istehsalçıları nəzərdə tuturuq. Və əgər özəl istehsalçılar müsabiqəni qazanmırlarsa, əvvəllər dövlət sifarişi ilə filmlər çəkilirdi, amma biz bu illəri 4 dənə tam metrajlı film çəkdi və bu 4 tam metrajlı filmin bütün əvvəlki filmlərdən fərqli olaraq, yəni 4-ünün də birlikdə fərqi ondadır ki, bunların hamısı co-production, birgə istehsaldılar. Yəni bu deməkdir ki, həm dövlət studiyası və həm özəl studiyalar və yaxud da ki, dövlətlə digər özəl qurumlar bu istehsalatda iştirak edirlər. Sadəcə olaraq daha artıq dəstək və qanunvericiliyin məsələn biz dəyişməsini çox arzu edirik və onunla əlaqədar işlər aparırıq ki, bu qanunvericilikdə dəyişikliklər də özəl istehsalçıların çalışma prinsiplərini və sahələrini daha yüngülləşdirəcək müəyyən dəstəklər nəzərdə tutulsun, müəyyən azad olmalar bəlkə nəzərdə tutulacaq bu şəkildə özəl istehsalçılarla. Azərbaycan ərazisində filmlərin nümayişi məhz audiovizual və interaktiv media şöbəsinin verdiyi yayım vəsiqəsi həyata keçirilir. Bu sahədə hansı problemlərimiz var? Lisenziyalı filmlər almağa meyillik mi? Lisenziyalı filmlər almağa. Deməli, yayım vəsiqəsi ilə sizin sualda qeyd elədiyiniz lisenziya məsələləri bir-birindən müəyyən mənada fərqli məsələlərdir. Biz yayın vəsiqəsində meyillilik deyilə bir şey olmamalıdır, ola da bilməz. Çünki bütün filmlər əgər kütləvi nümayiş etdiriləcəksə kinoteatrlarda məcburi qaydada kino haqqında qanunun 7-ci maddəsindən nəzərdə tutulub, mütləq mənada yayın vəsiqəsi almalıdırlar. Və yayın vəsiqəsi almayan heç bir film kinoteatrlarda nümayiş oluna bilmir. Bununla əlaqədar distribusiya şirkətləri film istehsal olunur. Film istehsal olunduqdan sonra istehsalçı şirkətdə ola bilər və hər hansı bir distribusiya şirkətinə də verə bilərlər. Distribusiya şirkəti müvafiq sənədləri, ərizələri dolduraraq da bizdən yayın vəsiqəsini alırlar. Müəyyən kriteriyalar var. Bu yaş həddidir, dini, cinsi, irqi istismar olmamalıdır. Bu kimi məhdudiyyətlər yoxdursa, bu kimi problemlər yoxdursa filmdə, o filmlər yayın vəsiqəsi alırlar və nümayişdə olunurlar. Bizim bu sektorda, yəni bu sahədə çalışan özəl qurumlarımız, dövlət studiyaları təbii olaraq özəl qurumlarımız
heç bir zaman bu qaydanı pozmağa çalışmırlar, tam olaraq dəstək də verirlər. Bizim bu məsələ ilə əlaqədar, yəni sadəcə yayın vəsiqəsi yox, eyni zamanda bu dil məsələsi də yayın vəsiqəsində nəzərdə tutulur. Bu yaxınlarda bizim Mədəniyyət Nazirinin birinci mavini Nur müəllim, Nur Əliyevin iştirak elədiyi bütün kino şəbəkələri həm özəl, həm dövlət iştirakı ilə bir görüş keçirildi. Çox müəyyən problemlər qaldırıldı. Biz o görüşdə həm dövlət tərəfindən, həm özəl tərəfindən, özəl qurumlar tərəfindən belə yaxşı bir nəticəsi çıxdı ki, sağ olsunlar o özəl qurumlar Azərbaycan filmlərinə öz paylarına düşən müəyyən dəstəyə göstərəcəklər ki, əvvəllər bəzi hallar var idi ki, bəzi kinoteatrlarda göstərilən digər kinoteatrlarda göstərilmirdi. Biz bunu çox şadıq ki, aradan qaldırdıq müəyyən ölçüdə. Əslində tam olaraq qaldırıldı artıq. Yəni Azərbaycan filmlərinin göstərilməsi həm hər 3 kinoteatr şəbəkəsində artıq rahatlıqla göstərilə bilir ki, bu da müəyyən mənada kino istehsalçılarına, həm yerli kino istehsalçı, özəl və dövlət böyük dəstəkdir. Çünki bir əsər yaradılandan sonra onu nə qədər çox insan baxırsa, o qədər rəy alırsan və həm rejissor üçün, həm ssenarist üçün, həm oradakı iştirak edən aktorlar üçün bu feedback-i ala bilmək gələcək yaradıcılıqlarında da həm maraqlı olur, həm də istehsalçının üçün müəyyən olaraq düzdür. Gəlirli biraz çətindir Azərbaycanda, amma ən azından müəyyən stimul yaradır. Yayın vəsiqəsi ilə əlaqədar işlər bu qaydadadır. Amma lisenziyalı filmlər, bu əgər kinoteatrlar və film sahəsi ilə əlaqədardırsa, lisenziyasız hər hansı bir film kinoteatrlarda göstərilə bilməz. Çünki xarici istehsalçılar, yerli istehsalçıları demirəm, o yerli istehsalçılar yayın vəsiqəsindən lisenziya verildikdən sonra, lisenziyalı aldıqdan sonra o filmləri nümayiş üçün yenə də yayın vəsiqəsinə müraciət edirlər və lisenziyası var, xarici istehsalçıdır, buradakı distribusiya şirkəti müvafiq sənədləri yenidən doldurur və yayın vəsiqəsi ilə verilir. Amma digər sahələrdə və yaxud da ki, lisenziyalı filmlər, mən belə başa düşürəm ki, siz televiziyalarla əlaqədar soruşursunuz ki, o bizimlə əlaqədar sahədir və bayaq qeyd elədim, yeni media haqqında qanun layihəsi var, audiovizual şura artıq bu məsələni daha müasir bir şəkildə, daha ətraflı bir şəkildə ələ alacaq və o əminəm ki, onlar o sahəni çox daha təsir edəcək, çox daha effektiv tənzimləyə biləcəklər. Aydın. 2022-ci ildə tam metrajlı filmlər müsabiqə pitching yolu ilə istehsalata buraxılacaq. Daha hansı layihələrin həyata keçirilməsi gözlənilir məhz üzümüzə gələn ildə? Üzümüzə gələn ildə bəli, müsabiqələr olacaq. Bu il ərzində də bir neçə, ən az bir-iki müsabiqə daha olacaq. Bundan əlavə biz bayaq qeyd elədiyim kimi filmlərin istehsalını sadəcə və sadəcə dövlət sifarişi yox, dövlət dəstəyi ilə artıq eləməyi nəzərdə tuturuq. Dövlət sifarişi ilə dövlət dəstəyinin fərqi nədədir? Əvvəllər hər hansı bir ssenari müsabiqəsi olurdu. O ssenari müsabiqəsinin nəticəsində bir neçə ssenari qalib olurdu. O ssenarilərdən biri seçilərək bu film çəkilsin deyilirdi və dövlət vəsait ayırırdı. Və yaxud da ki, hər hansı birdən bir gözəl bir ssenari olurdu və onu tam olaraq bədii şura olurdu, amma tam olaraq dövlət büdcəsindən vəsait verilirdi və o film çəkilirdi. Biz o mexanizmi artıq qəbul eləmək istəmirik və bu illəri də, gələcək ildə də sadəcə və sadəcə dövlət dəstəyi. Özəl istehsalçı şirkət olacaq, o filmin büdcəsinin müəyyən hissəsi dövlət tərəfindən, müəyyən faizi dövlət tərəfindən qarşılanacaq, qalan məbləğ isə təbii olaraq ki, özəl production şirkətinin Azərbaycandan və ya xaricdən cəlb elədiyi vəsait nəticəsində olacaq.
Bu qaydada, bu şəkildə digər filmlər də istehsala buraxılacaq. İndi, gələn il üçün, məsələn, bir neçə layihəmiz var. Onlardan yəni adlarını hələ çəkmək çox doğru olmaz, çünki onlar sənədləşmə hazırlıq mərhələlərindədirlər. Bəzilərinin istehsalı bəlkə 2022 nəzərdə tutulsa belə 2023-ə qala bilər. Əsas məqsədimiz odur ki, biz artıq dövlət vəsaitinin və özəl qurumlarının, dövlət özəl sektor arasındakı bağının daha da güclənməsi və ayrılan vəsaitin daha effektiv və daha xoş, daha gözə gəlimli və dövlət vəsaitindən çəkilib film fonda göndərmək şəklində yox, özəl istehsalçı o filmin istehsalında öz əməyini, öz vəsaitini xərclədiyi üçün ancaq dövlət vəsaitini yox. Özəl sektorun özü, özəl istehsalçının özü maraqlı olacaq ki, o filmin distribüsiyası daha çox olsun. Həm Azərbaycanda, əgər co-productionsa, birgə istehsalçısa, məsələn, Türkiyə ilə ya Özbəkistan ilə və ya Rusiya ilə çalışacaq ki, o ölkələrdə də bu film yayımlansın. Bu şəkildə filmlər həm daha təsirli, daha gözəl, daha keyfiyyətli filmlər ortaya çıxacaq. Yerim deyirəm. Rüfət müəllim, əziyyət çəkdi, studiyamıza gəldiniz. Mən sizlərin təşəkkürümü bildirirəm və işlərinizdə uğurlar diləyirəm. Mən çox təşəkkür edirəm. Bir daha təşəkkürlər. Sağ olun. Minnətdaram. Danış sinema.